Onda mənim necəyim? Burada həmin, həmin adamın zəngəri sevilmə deyə keçdinən, bunlar deyə olmaz. Sevilmə, sevilməli mi? Soruşdurun, soruşun. Hə? Nədir sevilməli mi? Nədir? Deyir ki, bircə dəqiqə. Bəli. O kimdir? Sinif rəhbərimiz. Gəlsin. Onlar tələb eləyirlər ki, valideynlərin gəlsin. Kim tələb eləyir? Direktor. Hara tələb eləyir? 191-ə yazsın. Hətta yox, yəni ki, hamı səs verməlidir. Kim qeydiyyatda varsa, yəni kim harda səs verməlidir? Siz düzgün ünvana gəlməmişsiniz. Siz lazım deyil onun zəngi. 53 sizə dedik. 53 98 sayılı məktəb. Başqa demədi səs verin. Sadəcə dedi ki, bir dənə zal uça xəbər eləyib ki, biz olmaz. Gəlmişik. İcazə vermirlər. İcazə yoxdur. Bak, mən də kəmin zəngizimi almışam. Yox, bu xanımı uzaqda keçdi. Xanımı yoxluyun, sol varmı? Sən keçə bilirsən. Yoxluyun, keçdi. Mənim kədərlər olsun sən.